Maşının arxa şüşə sirgəcini çıxaran sürücü cərimələnə bilərmi? Avtomobilin konstruksiyasının vacib elementlərindən biri də şüşə yuyanlar və şüşə sirgəciləridir. Şüşə yuyanlar və şüşə sirgəciləri əsasən avtomobilin ön hissəsində olur. Lakin hatchback tipli avtomobillərin arxa hissəsində də şüşə sirgəciləri olur. Bəzən sürücülər iddia edir ki, arxadakı sirgəciləri çıxartdıqları üçün yol polisi tərəfindən cərimələnirlər. Bəs arxa şüşə sirgəcilərinin çıxarılmasına görə sürücü məsuliyyətə cəlb edilə bilərmi? Yol hərəkəti haqqında qanunun bir saylı əlavəsinin 4-cü hissəsində yalnız qabaq şüşənin şüşə sirgəciləri və şüşə yuyanlarının olması məcburi hesab edilir. Arxa şüşə sirgəcilərinin olması məcburi hesab edilmədiyi üçün onu çıxaran sürücü məsuliyyətə cəlb edilə bilməz. Nərmin Əkbər, Avtosferaz.